Rusiyanın xarici işlər naziri Sergey Lavrov isə prezident Vladimir Putin və Ukraynalı həmkarı Volodymyr Zelenski arasında mümkün görüşün şərtlərindən danışıb. Bildirib ki, ölkələr arasında həll edilməmiş məsələlərə aydınlıq gətirilməyənədək prezidentlər arasında keçiriləcək istənilən görüş əks nəticə verəcək. Vladimir Putin heç vaxt Volodymyr Zelenski ilə görüşdən imtina etməyib. Onun prinsipial hesab etdiyi yeganə amil odur ki, bu görüşlər yaxşı hazırlanmalıdır. İndi vəziyyət çox mürəkkəbdir. Ukrayna daxilindəki böhran uzun müddətli davam edir. Bütün bu illər ərzində çox problemlər yığılıb. Ona görə də görüşüb fikir mübadiləsi aparmaq sadəcə olaraq əks nəticə verəcək. Görüş yalnız bütün əsas məsələlərə aydınlıq gətirildikdən sonra baş tuta bilər. Продукции.